Elə kövrəlmişəm, elə bu axşam. Sinəsi çatlayan bulud kimiyəm. Ruhum acizləşib, qəribləmişəm. Küləyə tuşlanmış yarpaq kimiyəm. Nədir taleyimdə qara nöqtələr? Düzülür ömrümün hər yazısına. Keçir həyatımın hər səhifəsi, tale karvanımın ön sırasına. Qəlbin sarı simi incidir məni. Tanrı ilə danışıb söhbət edirəm. Gözlərim yollara dikilir mənim. Yurduma getməyə cığır gəzirəm. Alın yazısımı tənhalıq, təklik. İnsanı dəyişən illərmi, aymı, göz yaşı, hicran, ey Tanrı, məgər mənim taleyimə verdiyin paymı?